Xoş gördük, bax bu gördüyünüz mebeldir. Lüstrdü və pərdələrdir. Bir də ki, təbii ki, mətbəx mebeli qiymətə daxil olan bir otaqdan ibarət, yaxın yoldaşdan gələn təklifi sizlərə göstəririk. Bura isə mətbəxdir, mətbəx mebeli də qeyd etdiyim kimi qiymətə daxildir. Sonda isə salıc elədə, göstərəyimin həyəti yoxdur. Qiymət cəmi 18.500 manata təklif olunur. Yerinə görə, evin şəraitinə görə çox ideal bir təklifdir. Məncə tələsməyə dəyər, belə evlər satışda çox qalmır. Evimiz bu qədər, izlədiyiniz üçün təşəkkürlər.